Repressiya və işgəncələr əleyhinə komitə işgəncələrə son qoyulsun adlı kampaniyaya start verib. Komitə D18 hərəkatının ofisində mətbuat konferansı keçirərək mediaya bu haqda məlumat verib. Tədbiri giriş nitqi ilə açan hüquq müdafiəçisi Oqtay Gülalıyev bildirib ki, kampaniyada məqsəd son zamanlar daha da artan işgəncə hallarının qarşısının alınmasıdır. Bilirsiniz ki, son zamanlar, belə deyək ki, işgəncələr ölkədə ayaqda girməkdədir. Artıq məsələ o seviyyə gəlib çatır ki, günahsız insanlar sorğusuz, sualsız nəinki həbs olunur, nəinki oğurlanır, məlum olur ki, onların bir çoxu qətlə yetirilir. Bizim apardığımız araşdırmalara görə son bir neçə ildə Azərbaycanda oğurlanıb, şərlənib həbs olunan 30-a yaxın dinç, günahsız insan, vətəndaşımız qətlə yetirilir. Bura həmin nandran hadisələrə aiddir, həmin tərtər hadisələrə aiddir, həm gəncə hadisələrə aiddir, həm də polis bölmələrində günahsız yerə aparılıb, işgəncələrə məruz qalıb qətlə yetirilən şəxslər daxildir. Bax, bizim keçirmək istədiyimiz işgəncələr son qoyulsun adlı kampaniyanın mahiyyəti onunla bağlıdır ki, biz baş verənlərə cəmiyyətin laqeyd qalınmasını istəyirik, cəmiyyətə sos siqnalı çalırıq və hesab edirik ki, baş verən işgəncələrə qarşı hamı müqavimət göstərməlidir, hamı etiraz etməlidir, hamı əlindən gəlin etməlidir, hamı hakimiyyətə dur deməlidir. Tədbirdə çıxış edənlər də Tərtər və Gəncə hadisələrini də misal gətirərək işgəncə halları haqqında öz fikirlərini bildiriblər. Kanal 13-ün əməkdaşı Fərid İmran müstəqil medianın qarşılaşdığı maddi sıxıntıları diqqətə çatdıraraq belə bir təkliflə çıxış edib ki, komitə tərəfindən jurnalistlərin də iştirakı ilə elə bir layihə yaradılsın ki, həmin işgəncə faktları araşdırılsın və işgəncəyə məruz qalmış şəxslərin ailələri, onların problemləri hər tərəfli işıqlandırılsın. Biz mətbuat nümayəndəsi heç kəsə nə maddiyyat istəmirik, nə digər bir vəsaitlər istəmirik. Amma Azərbaycanda işləyən müstəqil media hal-hazır qəpik quruşun ümidinə qaldı və bunlarla da araşdırma yazıları apara bilmirlər. Hər hansı bir layihələr təşkil eləsəz və yaxud hər hansı bir proyektlər olsa, xahiş edirik ki, mətbuatı da ora daxil edin ki, ən azından mətbuat da bunu araşdırsın. Misal üçün, bəlkə qeyd elədi Gəncə Tərtər işi ilə bağlı. Həmin belə deyək, işlər üzrə həbs olunanların, saxlananların, öldürülənlərin yaxınları Qazaxda, nə bilim Goranboyda, Gəncədə uzaq ərazilərə yerləşir. Amma müstəqil medianın bu kimi imkanları, bu kimi çıxışları yoxdur ki, həmin hadisələri araşdırma. Yəni bunu da nəzərə alsanız daha yaxşı olardı. Çox sağ olun. Mən sizin qaldığınız problemi başa düşürəm. Bu yaxınlarda bilirsiniz ki, Gəncədə o insanlar dünyasını dəyişəndə və digər yerlərdə sizin ora getmək imkanları çox məhdud idi. Yəni, əslində sizin qaldırmalı olduğunuz problemi mən bilirəm. Sadəcə olaraq bu günlər Azərbaycanda müstəqil mətbuat sıradan çıxarılır və daha çox dövlət qurumları meydan sürüyür. O baxımdan bu günləri sözün gerçək mənasında sizin kimi müstəqil mətbuatı təmsil edən insanların fəaliyyət göstərməsi, mübarizə aparması çox çətindir. Elə bizim mübarizəmizin də bir mahiyyətində onda dayanır ki, ölkədə azad mətbuat olsun, ölkədə dəyişiklik olsun və hər bir şəxs, hər bir yazar öz fəaliyyətini qanunlar çərçivəsində imkan verdiyi formada rahat şəkildə həyata keçirə bilsin. Və mən inanıram ki, inşallah biz buna ayrılacağıq. Sonda Oqtay Gülalıyev bildirib ki, kampaniya çərçivəsində Daxili İşlər Nazirliyi də daxil olmaqla bir çox dövlət qurumlarının qarşısında aksiyalar keçirilməsi nəzərdə tutulub. Kampaniya çərçivəsində qısa olaraq onu deyə bilərik ki, işgəncəyə yol verilmiş məsul şəxslər cinayət məsulunə cəlb olunmasına çalışacağıq. Məhkəməyə işgəncəyə məruz qalmış şəxslərin müraciətləri təşkil olunacaq. Mühacir təşkilatlara, mühacirlərə müraciət olunacaq ki, beynəlxalq təşkilatlar qarşısında davamlı olaraq bu barədə məsələ qaldırıb aksiya keçirsinlər. Bizim özümüz Daxili İşlər Nazirliyi və digər qurumlar qarşısında işgəncələrlə bağlı aksiya keçirmək fikrindəyik. Və bu sahədə müxtəlif birləşmələrin keçirilməsi, videoroliklərin hazırlanması, sosial şəbəkə üzərindən maarifləndirici, məlumatlandırıcı tədbirlərin həyata keçirilməsinə, işgəncələrə dur deyilməsi ilə bağlı lazım olan bütün addımların atılmasına çalışacağıq. Yəni, qısa olaraq, gözlədiyimiz işlərin özəti bundan ibarətdir. Amma təbii ki, işin gedişində yeni təkliflər ortaya çıxa bilər, yeni zərurətlər ortaya çıxa bilər və digər məsələlər ola bilər ki, biz bunları eləyəcəyik və həm də ki, işgəncələrə məruz qalan insanların maddi və mənəvi dəstək olması da bizim yəni diqqətimizdə olan məsələlərdəndir.